Hədisdə var, İmam Rıza aleyhisselam deyir, atamı yuxuda belə gördüm, İmam Kazım aleyhisselamı yani. Gördüm, atam mənə yuxuda bu cümləni dedi. Məsumun yuxusu da elə həqiqətdir ya. Yuxuda atam mənə belə dedi, oğlum, İmam Rıza, elə ki, bəla çoxaldı bir yerdə, bir məntəqədə, orada bu zikri elə. Hansı zikri atacan? Ya Rauf, ya Rahim. Ya Rauf, ya Rahim. Bu zikri eləyim. Ey Rauf, ey Rahim. Rauf adı Allah'ın xüsusi addı. Xüsusən bəla vaxtı deyirlər, bu adı işlədin. Rauf sözünü deyin. Rauf deyəndə sanki çəkirsən məhəbbət özvə. Yəni, ya Rauf, indi xəstəlik ola bilər, hə? Demirəm, həkimə getmə, həkimə get. Bodum edək ki, zikir eləmə, həkimə getmə, get. Amma o həkimi unutma. Ya Rauf, sən özün bizə kömək ol. Necə ki, Əyyub, Quranda ayədir. Əyyub 7 il bir bəla ilə imtihan oldu, bir hədisdə 7 ildir. Adama 5-10 gün bir dənə bəla gəlir, görsən başını itirib. 20 gündür bəla gəlir misalda, hə? Başını itirir adam. 7 il bu kişi, bu şəxsiyyət bəla gəlib. Bəla nə bəla? İlahi. Əkin sahəsi var, əlindən çıxıb. Heyvanları var idi ki, o əllərindən, o hamısı bir bəla gəlib, hamısı ölüb. Xəstələnib, 11 dənə övladını itirib. Da, nə deyim sizə oğlum? Bir tərəf bu lap bundan da pis nədir, yanındakılar deyir, nə oldu başı, neynəmsən bu bəla gəlib başıva, sən neynədir, nə iş gördün? Da belə adamlar da olur da. Elə deyənlər var, bir dənə söz deyim buradan. Adətən o bəla ilə ki, kimi ki söz deyirəm, niyə bu başıva gəldi, onlar biraz qorxusunlar, o bəla onu da gəlib tapacaq. Bunu dediyim, istiğfar eləməkləri üçün deyirəm, o bəla gəlib onu tapar, heç kəsi bəlasına görə bu cümlə belə ələ salmıyor. Nə oldu, neynədir? Adam o sözü deyər. Bəla yaxşıya da gəlib, pislərə gəldi, hə, ona bilək. Hələ şükür Allah hələ sənə o pis ki var, bilirsən də kimdir pis. Onun üçün adam sevinər ki, bunu belə bəla gəlsin. Amma da hər yerdə olmaz ki bu kəlmə. Qayıtdı bu kəlməni işlətdi, baxın. Əyyub iznad rəbbəhu, inni məssəniyə zur. Allahım, mənə bir dənə çətinlik bəla üzü verdi. Zur ərəb dilində hər növ bəlaya deyərlər. Xəstəlik, nə bilim, fəqirlik və s. Nə istəyirsən məndən? Cavab. Əntə ərhəmur rahimin. Allah, sən çox rəhimlisən. Sən kömək elə mənə. Ərhəmur rahimin zikri də mükəmməl zikirdir. Çətinlik gəldi, bəla gəldi, bu zikir eləyir. Ya Rauf, ya Rahim, ya Ərhəmur rahimin. Bu zikirlər eləyir. Ey rəhimlərin rəhimlisi. Xüsusi zikirlər var da insan həyatında onları eləyib. Xüsusi zikirlər. Məsələn, qəzəb vaxtı bir söz deyiblər. Nə zikir eləyin? Nasılsa yekunlaşdırım, hə? Hələ bir 5 dəqiqəm var amma. Baxın, qəzəb vaxtı hansı zikir eləyir məlisiniz? Bunu amma öyrənin. Evdə sən indi, evin içində qəzəb gəldi. Xanımdan kişi münasibətidir. Bir nəfər yaxınlaşıb bir alimə, dedi, qəzəbləndim. Misal, evdə qəzəblənmişəm, neyim? Dedi, bax, sənə bir söz deyim. Dedi, buyur. Dedi, birdən evin yandı. Neyini yersən? Dedi, qaçıb su tökərəm. Dedi, birdən su olmasa neyini yersən? Dedi, torpaq tökərəm. Dedi, yaxşı da torpaq da olmasa neyini yersən? Dedi, qaçaram evdən. Dedi, birdən qapılar bağlı oldu, neyini yersən? Dedi, fəryat çəkərəm. Neçə mərhələ? Su, torpaq, qaçaram, fəryat çəkərəm. 4 dənə. Dedi, aysa o dayan. Dedi, buyur. Dedi, mən sənə başqa sual edin, dedi, deyənirəm. Cavab verin. Hədisdə var, əl-qəzəbu minən nar. Qəzəb otdandı. Elə ki, qəzəbləndin, alovlandı evin içi. Birinci, nə inəməlisən? Su. Hədisdə var, fəliyyətə vaddə. Get dəstəmaz al. Görürüz, qəzəb gəliyib. Xüsusi, tövsiyə edirəm hədisdən sizə. Dəstəmaz alın. Xüsusi təsiri var. İnsan doğrudan elə bir sanki su tökürsən odun üstünə, neynisən, söndürürsən də odun, üzündəki odu gözlə gəlirsən. Amma Allah xatırlayar. Dedi, birdən dəstəmaz almağa alınmadı. Neynisən, torpaq, torpaq nədir? Səcdə, getdin səcdəyə. Hədisdə var, namaz qıl, kirikət. Məsələn, ciddiləşi, baxın, kirikət namaz qıl.
Yine iki rekat namaz bir kardeş mənə dedi, dedi valla mən namazla qıldım alınmadı deyirim. Sən deyib bunları deyirsən, danışırsan deyir, alınmadı. Hədisdə var yer üzü dəyişin, qaç da yəni. Məsələn dur buradan keç obursa otağa. Yine evdə qırğın düşüb. Obur sotağı, keç obur sotağı. İndi vay o gündən ki, o da düşüb arxonca gəlir obur sotağı. O xanım da Allah saxlamış, o da gəlir ora. Görsən də bu qəzəblənib, ora gelsən də getməsə obur sotağı. Vəziyyət biraz sakitləşir, şeytan girib də içəri. Hə, birdən daha bu da alınmadı, fəryad. Fəryad nədir? Qəlbi mərkəzliyirsən Allah Allah, tut əlimdən, mən daha bacarmıram özümdən. Hansı zikir deyiblər? O zikir deyirəm sizə. La havle ve la kuvvete illa billahi aliyyil azim. Gazab vakti deyilen zikirlerden. Fikir versiniz. İnsan gele nece olsun, dikkatli olsun. Mekanı değişebilirsen değiş. Bu da son sözüm olsun. Bunu belki de işitmişsiniz. Malikeşler da şahsiyyatı hakkında malumatınız var. Böyle bir şahsiyyatlı malik. Yolla keçir. Bir təlxeyin biri. Təlxeydə. Adama gözünə söz atar, belə özü bir şey deyil. Özü, məsələn, bəzi adamlar belə deyil. Özü bir şey deyil. Özü heç kəs deyil. Ama söz atır. Malik kimi şəxsiyə tanımırdı. Da götürdü yerdən, nəsə atdı üstünə. Bir meyvə atdı, nə bir meyvənin qabığını atdı, ya daş atdı. Malik balacıdan deyil. Bugünkü dinləndisi elə bir dənə ölkənin ordusunun generalıdır. Bugünkü dinləndi. Gör kimdir bu? Malik keçdi. Bir yaxınlaşdı bu təlxəyə dedi, bildin kimdi? Dedi, kimdi? Dedi, malikəşlərdi ya. Dedi, sən Allah, dedi, ha. Dedi, hara getdi, hara, hara. Dedi, belə getdi. Düşdü malikin arxasıcan, gəldi, gördü, malik girib məsciddə namaz qılır. Məsciddə namazı qılandan sonra dayanıb, qorxa-qorxa gözləyir maliki. Malik qutaran kim, dedi, sən kimsən? Dedi, o biyaq, o attıma, o mən idim. Dedim, mən səni heç bilmədim kimsən, amma gəldim sənin bağışlanmağı üçün kirkət namaz qıldım. Malikə düşmən atsaydı daşı yerdən götürüb onu başına çırpardı. Malik belə qorxaq adam deyildi. Necə ki, Muaviyyənin ordusu necə vuruşurdu. Daş gələn yerdən hədisdə var, daşa tovu başına. Bəzi məqamlardı. Amma daha bu baxır görür, bu vurulası adam deyil. Buna görə dua eləyəsən. Əlbə qaldır dua elə. Malik... Məkanın değişti. Gəldi neynədi? İki rikət namaz değişti. Özüm biraz belə danışdım ki, Hacı Eldəniz düz demişdi, biraz istiydi. Özüm biraz belə danışdım, yorulmayasınız ki, mən də xütbə eləyə bilim də. Baxın, amma nə qədər həqiqətlər sizə dedim bu xütbədə. Nə qədər həqiqətlər sizə dedim. Bir sizə dedim, şeytan necə hücum çəkir? Vəsvəsə, dost olur, əmr eləyir, hakim olur. Bunu dedim sizə. Bəla vaxtı hansı zikir eləməlisiniz, onu da dedim sizə. Əgər qəzəbləndin nə zikir eləməlisiniz, onu da dedim sizə. Əməli şeylər dedim sizə. Yəni mən özünüz şahidsiniz ki, mənim heç vaxt, məsələn, lap xutbədə dedim sizə, bir gülməli bir şey dedisən, məqsədim o gülməli bir şey deyil. İstəyəm kömək edeyim ki, o fotoyaddaş kimi bəzi mövzular zeyninizdə qalsın, zarafatla deyəndə qalır axı. Bu bir, bir də ki, məclisin abu havasını saxlamaq üçün da biz xətiblər hər şeyi çalışırıq ki, o ruhu yəni qoruyaq və saxlayaq. Allah bizdən bu xütbəni qəbul edəsin inşallah. Amin.